Hörmətli dostlar, tamaşaçılar, hər vaxtınız xeyir olsun. 25 may 2024-cü il sizi Qazi Paşa ilçəsi Beyrə Bucaq köyündən, kəndindən salamlayıram və bu gün sizə Türkiyədə məşhur olan Yalan Dünya mağarasını təqdim edəcəm. Bəli, bura Qazi Paşa ilçəsindən mərkəzdən 15-20 dəqiqə məsafədə yerləşən Beyrə Bucaq köyüdür və burada Toros dağlarının içinə doğru Yalan Dünya mağarası uzanır. Çox tarixi və qədim bir mağaradır. Bura mağaranın giriş hissəsi, maşınların park yeri. Mən də ilk dəfədir oluram. Bilet almışıq. Biletin biri 100 lirədir. Göstərim sizə. Yalan Dünya mağarası. 100 lirə və buradan mağaraya doğru gedirik. Xoş gəldiniz. Və içəri daxil oluruq. Mən də hələ içəridə olmamışam. Ümumiyyətlə buralara ilk dəfə də gəlirəm. Bu mağara haqqında eşitmişəm. Çox maraqlı, tarixi bir mağaradır. Adı da maraqlıdır, tarixçəsi də maraqlıdır adının. Deyilənə görə 5 milyon illik bir mağaradır. Uzunluğu 5 kilometr olsa da insanlara açıq olan hissə 450 metrdir. Və muzey şəklində, yəni ziyarət edir insanlar. Hər il 30 min turist ən az bura gəlir. Burada isə belə bir mənzərəli kafe var. Burada Yalan Dünya mağarası haqqında geniş məlumat. Dünyanın ən uzun mağaralarından biri. 5 milyon il yaşında olan mağara. Əvvəllər bu mağara heyvanların saxlandığı axır qismində istifadə olunub. Sonra yazılıb ki, burada çökmə baş verib. İçəridə temperatur sabit olur. Qış, yay 28 dərəcə. Gəlin bu kafeyə də baxaq. Mərhaba, kolay gəlsin. Burada da çox hündür yer olduğuna görə gözəl bir restoran, kafe var. Və müxtəlif şeylər satılır. Çox gözəl mənzərə var aşağıda. Bura baxdıqdan sonra mağaraya daxil olacaq. Buradan göstərim sizə. Bəli, buradan dəniz görsənmir, amma dağlar, qarşımızdakı ərazi, yaşıllıqlar çox gözəldir. Bəli, Qazi Paşa ilçəsi, mərkəzdən 15-20 dəqiqə Beyrə Bucaq köyü. Qazi Paşa tarım, əkinçilik yeri olduğuna görə çoxdan hər yerdə seralar var, parniklər var. O tərəfdə də bəyaz olanlar hamısı parniklərdir. Qazi Paşa çox təsərrüfatı güclü olan bir yerdir. Hər şey yetişdirilir orada. İndi isə mağaraya doğru gedirik. Sağ olun. Mağaranın girişi buradadır, əziz dostlar. Nərdivanlara qalxıb mağaraya daxil olduq. İçəriyə zibil atmaq, siqaret çəkmək olmaz. Aha, burada belə bir yer var. Buradan düşmək lazımdır. Bəli, 5 milyon illik mağaranın qapısının önündən içəri keçirik. Vay, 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 çox qəribə yerdir bura. Deyilənə görə mağaranın belə bir tarixçəsi var. Nəyə görə Yalan Dünya adlanır? Əvvəllər bayaq qeyd eləmişdim, burada heyvanlar saxlayırdılar. Qoyun, quzu, inək və bir çoban var imiş. Çoban burada yaşayırmış və ətraf kəndlərin birində bir xanımı sevirmiş çoban. Amma onların bu sevgisinə mane olurmuşlar. Və bu cütlük bütün zamanını bu mağarada keçirərmiş. Deyilənə görə nə vaxtsa burada güclü zəlzələ olub və o iki cütlük, çoban və həmin xanım burada həlak olublar. Ona görə onların sevgisi də, dünyası da yalan olduğuna görə burada Yalan Dünya adı qalıb. Çox qəribə yerdir. Doğrudan da indiyə kimi gördüyüm ən maraqlı
mağaralardan biridir. Hələ ki aşağıya doğru gedirəm. Baxın əziz dostlar. Divarlar filan hamısı doğrudan da bu milyon illik bir daşlar qəribə. Bilinmir, çürüyüb bunlar belə qəribə görkəm aldılar. Yolda. Bəli, dünyanın ən uzun mağarası olsa, mağaralarından biri olsa da 450 metr məsafəni görə biləcəyik. Və Türkiyənin bayraqları asılıb. Şey, maraqlı yerdir. İçəri hər yer ya sulanıb, ya da bura hər zaman belə nəm olur. İki dəfə gəldiyimə görə bilmirəm. Suxurlara baxın, quruluşuna. Sanki adam formasında olan var. Qəribə mağaradır. Yalan dünya mağarası. 5 milyon yıl yaşında. Baxın, burada da yazılıb. 5 milyon il nə deməkdir? Çox böyük bir tarixdir. Rəngbərəng işıqlar, göy, qırmızı, yaşıl. Buradan artıq baxaq necə keçəcəyik, əyilib keçmək lazımdır. İki qat olmuşam hal-hazırda. Hoppa. Və burada önümə nərdivan çıxır. Bəli, əziz dostlar, ekstremal mağaranı bərabər gəzirik iki dəfədir. Gəlmişəm çöldən başladım çəkməyə. Çox balaca bir keçiddir bura. Buradan keçirəm. Təngə nəfəs oldum. Yollar dəmirdir. Möhkəm şəkildə düzəldilib. Tavanlarda qəribə oymalar var, deşiklər var. Dəlik, cürbəcür. Sanki maraqlıdır. Necə belə forma alıb. Yıxılmışdım. Buradan daha bir nərdivan var. Bəli, buranı gəzmək üçün yəni ən az yarım saat lazımdır gedib gəlmək. Məndən başqa mağarada heç kəs yoxdur hələ ki. İlk dəfədir belə bir uzun mağaranın içindəyəm. İşıqlandırma sistemi yaxşıdır. Hər tərəf işıqlıdır. Bəli, əziz dostlar, məndən başqa bəzi bir neçə nəfər var burada. Getdilər. İndi bu ərazilərə baxırıq. Aşağıya doğru düşmək lazımdır. Bəli, indiyə kimi gördüyüm ən maraqlı, qeyri-adi mağaralardan biridir. Düşünürdüm, görəsən necə yerdir, getməyə dəyər, dəyməz. Amma baxın da, yəni,
Sanki filmlərdəki kimi bir yer. Çox maraqlıdır. İçəri istidir. İstidir. Yazılmışdı 28 dərəcə istilik var. Və deyəsən mağaranın sonuna gəldik. Bəli, burada mağaranın sonudur. Daşlar qəribə görüntü alır. Sanki insan var kimi gəlir adama. Baxın, daşların üzərində yazılar da yazıblar. Bunu artıq ziyarətçilər. Həm də bu mağara deyilənə görə asma xəstələrinə çox yaxşı təsir eləyir. Müalicə və əhəmiyyətə malikdir. Burada mağaranın sonu. Orada da artıq böyük bir yarğan kimi çökəkli idi. Və burada nə vaxtsa çökmə olub və ona görə artıq qarşı tərəf bağlıdır. Hər tərəf bağlıdır. Buranı da mağaranın sonu adlandırmaq olar. Bəli, yəqin ki, biz 450 metr yol gəldik. Bura çıxana kimi mağaranın ən geniş və son hissəsi və son hissəsi. Yuxarıda yarasalar uçuşur. Böyük yarasalar var. Belə, hörmətli tamaşaçılar, Qazi Paşada yerləşən dünyanın ən uzun və böyük mağaralarından biri olan Yalan Dünya mağarasını bərabər görmüş olduq. Bununla da sizinlə sağollaşıram. İzlədiyiniz üçün təşəkkürlər. İnşallah növbəti videolarda görüşərik. Sağ olun, var olun.